Salam hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Yanvar ayının 25-də Nəsirabad kəndindən də görüntülər. Hava buludluqdur, həm də soyuq. İkisi bir-birinə uyğun gəlmir. Buludlu olanda isti olmalıdır. Ancaq qış əhvalıdır. Özü də Nəsirabad kəndində qışda qar da çox olmalıdır, soyuq da. Dağların qoynunda mütləq hündürlüyü 3000 metrə yaxın olan bir kənddə qışın başqa gözəlliyi var. Kəndlə qarşı-qarşıya quzeylərdə qarın əriməsi qaldı yaza. Ən tez aprel ayının əvvəllərinə. Qar bu ilə azdır, dağlarda qayalar çılpaq görsənir. Keçən o qədər yağmışdı ki, dağ istiqamətdə hər tərəf bir cins ağappaq idi. Səhər-səhər gələndə Nəsirabad sahilə nəzər saldıq, buz bağlayıb. İmkan olsa sahil kənarından bir video çəkib paylaşacağım. Hava getdikcə soyuyor. Günəş yüzünü göstərsə də belə hərarəti yoxdur. Çətin havalar bir dəfə sınıncadır. Havanın şaxısınca günlər də uzanır. Qabağı aydınlıqdır. Yaman günün ömrü az olar. Sağ olun, hörmətli izləyicilər. Növbəti videolarda görüşək.